Bağışlayan və mehriban Allahın adı ilə. Əziz izləyicilər, bugünkü mövzumuz İmam Hüseynin səadətli ölümü haqqındadır. Hüseyn İbni Əli əleyhissalam İslam dinini xurafatlardan təmizləmək, haqsızlıqla mübarizə aparmaq, sıradan çıxarılmış İslam hökmlərini qüvvəyə mindirmək, ədaləti bərpa etmək, Quranı təhriflərdən qorumaq və yaşatmaq, şirk və nifaqı məhv edərək tövhidi yaymaq, yaxşılığa dəvət edərək pisliklərdən çəkindirmək və İslam ümmətini islah etmək uğrunda şəhid oldu. İmam Hüseyn əleyhissalam İraq yolunda Zihusum adlı bir yerdə ayağa qalxıb öz sahabələrinə buyurdu. Artıq vəziyyəti özünüz görürsünüz. Zəmanə doğrudan da dəyişmişdir. Pisliklər meydana çıxmış, yaxşılıqlar və fəzilətlər isə aradan getmişdir. Fəzilətlərdən ancaq su qabının dibində qalan bir-iki damcı su qədər bir şey qalmışdır. Cəmaat zillət və alçaqlıq içində ömür sürür, həyat səhnəsi daş kəsəkli, az otlu bir otlağa, çətin və əziyyətli bir yerə çevrilmişdir. Görmürsünüz ki, daha haqqa əməl olunmur və batilin qarşısı alınmır. Belə bir vaxtda imanlı bir şəxsin canından keçib Allaha qovuşmağa haqqı var. Belə bir çirkin və alçaq həyatda mən ölməyi səadət, zalımlarla bir yerdə yaşamağı isə zillət və alçaqlıq hesab edirəm. Həzrət Hüseyn əleyhissalam bu kəlamı ilə yaşadığı cəmiyyətin reallığını, İslam aləmini sarmış fəsadları və özünün qarşısında duran ağır vəzifəni əks etdirir. Qeyd edir ki, İslam ümmətini bürümüş günahlar müqabilində susmamalıdırlar və mümkün olan hər bir yolla, hətta öz canı bahasına olsa da onların qarşısını almalıdır. Buyurur ki, dini hökmlərə dəvət olunmayan və günahlardan çəkindirilməyən bir cəmiyyətdə susaraq yaşamaq zillət və alçaqlıqdır. Ey Hüseyn İbni Əli, sən 5 nəfərdən birisən. Hansı ki, Allah onları bütün günahlardan arındırıb, öz bəndəliyi yolunda bütün büdrəmələrdən uzaq edib, bütün kamilliklərlə bəzəyib, bütün yüksəkliklərə ucaldıb. Bəşəriyyətin qaranlıqlardan aydınlığa çıxması, insani fitrətə qayıtması, özünə dönmək üçün bütün insanlar içindən seçib. Ey Hüseyn İbni Əli! Sən hidayət çırağı və nicat gəmisi idin. Bunu da Allahın doğru danışan dili, Rəbbimizin elçisi buyurdu. O işığa üz tutanlar işıqlandı, yolu gördü, yol aldı. O hidayət mayakını görən tufanlı dəryadan sahili gördü. O gəmiyə minən həyat burulğanında sarsılmadı, titrəmədi, əsmədi, yıxılmadı, batmadı, boğulmadı. Azadlıq və nicat sahilinə yan aldı. O gəmiyə minən gördü ki, bütün gəmilər tufan ağzında gedir, dalğaları əsir olub, içi boş çəllək kimi yırğalanır. Ancaq sənin gəmin, ey Hüseyn, aram aram, mətin mətin, əmin əmin, üzü sevinç, təravət, şadlıq, xoşbəxtlik, qəhqəhələrinin sardığı həyat və əbədiyyət sahilinə yaxınlaşırdı. Nə gözəl gəmin var, sərvərim. Nə gözəl müsafirlərim var, ey həyat gəmisinin rəhbəri. Ey Hüseyn İbni Əli, Allaha, babana, atana, anana, qardaşına, Allah ailəsinə düşmən olanlar hər şeyin əvəzini çıxdılar səndən. Yaxşılığa, həqiqətə, düzlüyə, sədaqətə, etibara, gözəlliyə, işığa, aydınlığa, yaşıllığa, canlılığa və həyata nifrət edənlər bütün bunların hamısına sahib olan sənə nifrət etdilər və sənin işığını söndürməyə cəhd etdilər. Heyhat, məgər işığını Allahdan alan gür işıqlı çıraq da sönər mi üfürməklə? Məgər sən cism idin ki, cismini öldürməklə öləsən? Xeyr, xeyr, sən həqiqətin özüsən, gözüsən, sən heç zaman ölməyən, sönməyən, köhnəlməyən, dövrlər keçsə də dəyişməyən haqsan, haqqa bağlısan, haqdansan, haqlasan, özü haqqa doğrusan, özü haqqa sarısan, həqiqət kərvanının sarbanısan. Ey Hüseyn İbni Əli, daim yaşardır həqiqət, yaşayırdın buna görə, yaşayırsan buna görə, düşmənlərin isə yaşamadılar heç vaxt.
həmişə yaşar yanında olmayan, yaşadıklarını güman edən meyitlərdir. Nəfəs alan, əl ayaq tərpədən meyitlər. Ey Hüseyn İbni Əli, hər kəs sizə itaat etsə, Allaha itaat etmiş və hər kəs də sizə qarşı çıxsa, Allaha qarşı çıxmışdır. Hər kəs sizi sevsə, həqiqətən Allahı sevmiş və hər kəs də sizinlə düşmən olsa, Allahla düşmən olmuşdur. Əziz izləyicilər, videomuz sona yetdi. Gələn görüşlərə dək Allaha əmanət olun.